Aidiyyatlı qurumlara dəfələrlə müraciət etməyimə baxmayaraq heç bir tədbir görən yox. Heç bir tədbir görən yox. Amma Ramiz Mehdiyev haqqında hansısa bir mənfi fikir ifadə eləsəydi, indi çoxdan bizi ya güllələmişdilər, ya öldürmüşdülər. 90 mindən sonra da mənim evimin işığını kəsdilər, evimə elektrik, 4 ay elektrik enerjisi vermədilər. Hətta bu qalsın o da ötələb. Mənim ailə üzvlərimi sənətlərdə ölü kimi təqdim ediblər. Niyə? Onu da bilmirəm. Yəni, əgər Ramiz Mehdiyev haqqında hansısa bir mənfi ifadə, söz ifadə eləyən şəxs, siz bilirsiniz ki, müəyyən problemlərlə yüzləşir. Həmin problemlərlə yüzləşən insanlardan biri də mənəm. Vətəndaş Kamil Abdullayev Unibankın binası qarşısında təkədamlıq etiraz aksiyası keçirib. O bildirir ki, sözü gedən bankdan götürdüyü kredit borcunu ödəməsinə baxmayaraq bank ödəməmiş hesab edir. Kamil Abdullayev əlində ödəniş qəbzlərinin olması və bunu məhkəməyə təqdim etməsinə baxmayaraq məhkəmənin onun əleyhinə qərar çıxardığını bildirir. Bu problemin yaranma səbəbinin prezident administrasiyasından sifariş olduğunu iddia edir. Təfərrüatlar video reportajda. Bir il bundan öncə mən sizə müsahibə vermişdim. Milli Elmlər Akademiyasının qarşısında Ramiz Mehdiyevin istifasını tələb eləmişdim. Gözünüz aydın olsun. Bugün artıq Ramiz Mehdiyev öz istifa ərizəsini yazıbdır və bugünkü problemlərin əsas qaynaq məqsədi Ramiz Mehdiyevin Azərbaycanda gənclərə, alimlərə, ziyalılara törətdiyi problemlərlə üzə qalmışam. Çox təəssüflər olsun ki, hələ məqsədə keçməmişdən əvvəl çox təəssüflər olsun ki, dünən Nisir Mərdanov bir daha bəyan elədi. Bildirdi ki, 15 il müddətində Azərbaycan təhsilinə rəhbərlik etdiyi bir dönəmdə Ramiz Mehdiyevlə birgə gənclərə problemlərin yaradılmasında elə Nisir Mərdanovun özünün də əlinin olduğunu özü təsdiqlədi. 2012-ci ildən həmin Nisir Mərdanov bizim, şəxsən mənim, Ali təhsil müəssisəsində işləməyimə maneçilik törədən şəxslərdən biri olubdur. Sumqayıt Dövlət Üniversitesində mən də dekan vəzifəsində işləyəndə Nisir Mərdanov yəqin ki, mən gecikdim. Olaq TV-də onun çıxışlarına baxırdım. Amma çox təəssüflər olsun ki, bir balaca gecikdim. Nəysə, bugünkü kreditdən danışırıq. Unibanka, deməli, Unibankdan 45 min manat həcmində 2012-ci ildə Allah canına sağlığı versin, bizim aqsaqqalımız sayılan Misir Mərdanovun sayəsində, onun törətdiyi problemlərin həll olunması sayəsində 45 min manat götürdüyüm krediti mən tam qəfiyinə qədər ödəmişəm. Lakin buna baxmayaraq, bugün həmin, bax bu Unibank dəfələrlə məhkəməyə müraciət edib və məhkəməyə müraciət edərkən mənim ödədiyim sənətlərə heç bir istinad olunmuyubdur. Və bu 45 mini götürdüyüm 45 min həmin dövrdə 60 min dolların əvəzinə 73 min manat 90 min dollar Unibanka pul ödəmişəm. Sənədlər əlimdədir. Mən bunların hamısına sizi tanış eləyəcəm. Lakin buna baxmayaraq bu Unibank hansısa bir sifarişi yerinə yetirməklə mənim ödədiyim 90 min dolları öz üzərinə götürmür. Yəni məhkəmələrdə mən nə qədər göstərsən də, sənədlər təqdim eləsən də məhkəmələrə, o 90 min dollar haqqında heç bir məhkəmə qətnamə və qərarlarında söhbət belə gedə bilməz. Mənim bugünkü gün, bax bu Unibank qanunsuz olaraq əlində məhkəmə qərarı var, amma məhkəmə qətnamələrində və qərarlarında məhkəmədə mən iştirak etməyimə baxmayaraq, dəfələrlə mən sübut etmişəm ki, mən bu Unibankdan götürdüyüm 45 min manatın, yəni o dövrki dövrdə 60 min dolların əvəzinə faizi ilə bir yerdə 73 min manat 90 min dollarda pul ödəmişəm. Lakin buna baxmayaraq Unibank məndən əl çəkmir. Bunun səbəbi odur ki, prezident administrasiyasından tapşırıq var. Çox təəssüflər olsun ki, dünən mənə zəng eləyib, evimə gəliblər. Deyir, bu güya mənim ödənişimin birbaşa mənim evimin əlimdən alınmasında prezident administrasiyası maraqlıdır. Mənim onlarla heç bir problemim yoxdur. Sadəcə mənə bugünkü günə qədər bütün problemlərin hamısını Misir Mərdanov yaradır. Sadəcə mən Sumqayıt Dövlət Universitetində dekan vəzifəsində işləyəndə orada müəyyən problemlər yaratdılar mənə. Rüşvət olaraq vermişəm. Amma Misir Mərdanov deyir ki, mən işimlə rüşvət götürməmişəm. O dövrdə demək olar ki, 70 min manat idi və burada həm Misir Mərdanov, həm keçmiş
İstintak İdaresi, Milli Təhlükəsiz Nazirinin İstintak İdarəsinin rəisi Mövlan Şıxəliyev burada maraqlıydı və Sumqayıt Dövlət Universitetinin sabiq rektoru. Onların hamısı burada maraqlıydı. Bunların əsas məqsədi oydu ki, mən Rusiya Prezidenti yanında Dövlət Xidməti Akademiyasını bitirmişəm. Mən bu haqqında dəfələrlə müraciət eləmişdim. Və bunlar istəmirdilər ki, o özü etiraf elədiyi kimi savadlı kadrlar Ali Təhsil Müəssisəsində işləsin. Birdən olmaz da gəlir Müslim Mərdanovun yerini tutardılar və yox, digərlərinin yerini tutardılar. Amma bu məhkəmə qətnamələridir. Nəsim rayon məhkəməsidir, apellyasiya məhkəmələridir. Baxın, bu yaxınlarda mən Nəsim rayon məhkəməsinə müraciət eləmişəm. Burada mənim 90 min dollar, ödədiyim 90 min dollar haqqında heç bir əsas yoxdur. Lakin, bax sizə göstərirəm. Çeklərin hamısı buradadır, baxın. Bax, bunlar mənim ödənişlərim. Dollarla ödəmişəm, amma götürdüyüm pullar mənim bağladığım müqavilələr mənətlə olduğuna baxmayaraq, dollarla da ödəmişəm. Baxın, 93 min dollar 473 manat. 73 min manat 309 73 min 309 manat. Və bu mənim ödənişimdir. O dövrlərdə müəyyən problemlər olmuşdu. Universitetin iclasında ölkə rəhbərinə qarşı təhqiramiz ifadələr işlədilmişdi və mən buna etiraz eləmişdim. Ona görə də məni oradan uzaqlaşdırdılar. Özləri də bildirdilər ki, yaramız meyhir. Bu işdən halıdır. Ona görə məni Ali Təhsil Müəssisəsindən uzaqlaşdırdılar. Uzaqlaşdırdılar, lakin Misir Mərdanova mən dəfələrlə müraciət etməyimə baxmayaraq heç bir tədbir görülmədi. Çox sağ olsun, ondan sonra Mikayıl Cabbarov gəldi. Mikayıl Cabbarov gələndə həmin sənəd də buradadır. Həmin sənədi də sizə göstərərəm və orada mənim haqlı olduğum haqqında məktub göndər. Çünki mən Mikayıl Cabbarovun da qəbulunda olmuşam, Misir Mərdanovun da qəbulunda olmuşam. Mikayıl Cabbarov mənim haqlı olduğum haqqında orada yoxlama apardı, universitetin rektorunu və o adiyyatı insanları oradan çıxartdılar. Öz ərzələrinə çox təsir edilir. Sizi tavsiyələrdər mi? Amma mənim bərf olunmağım haqqında heç bir əsas verməzlər ki, mən bərf olunum. Ramiz Mehdiyevdən güya mən çıxmalıydım, üzr istəməliydim. 90 mindən sonra da mənim evimin işığını kəsdilər, evimə elektrik, 4 ay elektrik enerjisi vermədilər. Hətta bu qalsın o da ötələdi. Mənim ailə üzvlərimi sənətlərdə ölü kimi təqdim edib. Niyə? Onu da bilmirəm. Mən getmişəm asan xidmətə. Məsələn ki, mənim üçüncü qrup əlil bizdə insan var ki, yəni üçüncü qrupa almalıdırlar. Bu günə kim ala bilmir? Çünki onun sənədlərində hamısında ölü kimi təqdim ediblər. Yəni əgər Ramiz Mehdiyev haqqında hansısa bir mənfi ifadə, söz ifadə edən şəxs, siz bilirsiniz ki, müəyyən problemlərlə üzləşir. Həmin problemlərlə üzləşən insanlardan biri də mənəm. Məhkəmələrdə öz başınalıqdır. Siz təsəvvür edin, belə bir binası olan Unibankla mən bacara bilərəmmi? Mümkün deyil. Mən məhkəmələrdə dəfələrlə çıxış eləmişəm. Mən məhkəmələrdə dəfələrlə, bax bu, ödədiyim sənədi, 90 min dolları mən dəfələrlə sübut eləməyimə baxmayaraq heç bir məhəl qoymayıblar. Buna da Unibankın nümayəndəsi deyir ki, burada mənim heç bir günahım yoxdur. Prezident administrasiyasından tapşırıq var. Yaxşı, bircə şey deyim, əgər bu tapşırıq olmazdısa, bu qədər məhkəmə qətnamələri var, qərarları var, Ali Məhkəmənin qərarı var, Apellyasiya Məhkəməsinin, Yerli Məhkəmənin qətnamələri var. Burada bircə cümlə heç olmasa yazsın ki, bu vətəndaş 90 min ödəyib. Bu vətəndaş 90 min ödəyib, axı. Amma buna baxmayaraq, bugün Prezident administrasiyasının adından, onun bunun adından, indi çoxlarını demək olmur. Ki, filan kəs nəzarətə götürübdür. Mən üzümü tuturam ölkənin rəhbərinə, birinci xanıma. Bugünkü gün vəziyyətimiz bir müəllim kimi sizdən xahiş edirəm ki, bu Unibankla bağlı bizim problemlərimizin həll olmasında bir köməklik göstərsinlər. Mən bu cür möhtəvər bir təşkilatın belə bu cür, buna nə ad vermək olar, bunu bilmirəm nə ad verim. Aidiyyatlı qurumlara dəfələrlə müraciət etməyimə baxmayaraq heç bir tədbir görən yox. Heç bir tədbir görən yox. Amma Ramiz Mehdiyev haqqında hansısa bir mənfi fikir ifadə eləsəydi, indi çoxdan bizi ya güllələmişdilər, ya öldürmüşdülər. Sizdə mətbuatla əlaqədar şöbə var mı? Yox, biz canlı yayında söndürə bilmirik. Şəhərlə
Hazırda Kamil Abdullayevin şikayetinden bağlı biz Unibank'dan mövqe gəlməyə çalışırıq. Lakin artık 5 dakikadan çoxdur ki, gözləsək də problemli kreditlər şöbəsi və yaxud da ictimaiyyətlərlə əlaqələr şöbəsindən heç kim aşağı düşüb bu məsələ ilə bağlı mövqe bildirmədilər.